rinoplastika əməliyyatları həddindən çox tətbiq olunan əməliyyatlardır və bu mənada hansı texnikanın, hansı cərrahi girişimin tətbiqi rinoplastika üçün çox əhəmiyyətlidir. Pasientlərimiz də bunun haqqında çox maraqlanırlar və internetdən, müxtəlif yerlərdən məlumat alırlar. Açıq və qapalı rinoplastika əsas etibarilə cərrahi texnikaları bu iki qrup arasında ayıra bilərik. Qapalı rinoplastika nədir? Bütün müdaxilə, yəni kəsiklər burnun selli qişasından icra olunduğu üçün hər hansı bir dəridən görünən yerlərdə kəsiklər icra olunmur. Açıq rinoplastikada isə selli qişalardan əlavə burnun dodağa yaxın olan hissəsindən kiçik təxminən bir 3-4 mm dəridən bir kəsik icra olunur. Və hər ikisinin də özünə məxsus çatışmayan və yaxşı olan tərəfləri vardır. Yəni bu iki metod əslində bir-birinin rəqibi deyildir. Bu iki metod bir-birinin tamamlayıcısıdır. Müəyyən burunlara açıq rinoplastika, müəyyən burunlara isə qapalı rinoplastika tətbiq olunmalıdır. Və məsləhətdir ki, plastik cərrah bu iki metodu da mükəmməl səviyyədə bilsin. Qapalı rinoplastikanın üstünlükləri nədir? Qapalı rinoplastika daha qısa müddətlidir, daha az qanaxma ilə icra olunur, daha az travmaya səbəb olur. Ancaq qapalı rinoplastikanın çatışmayan cəhətləri burnun ucuna yetəri müdaxilə etmək mümkün deyildir qapalı rinoplastikada. Qapalı rinoplastika təkrar burun əməliyyatlarında məsləhətli deyildir, təkrarlara açıq əməliyyat məsləhətdir. Qapalı rinoplastika mürəkkəb travmalar olan, ciddi asimetriyalar olan burunlardan məsləhət deyildir. Yəni qapalı rinoplastika daha çox kiçik və orta həcmli problemli burunların tətbiqi üçün məsləhətlidir. Açıq rinoplastika isə bu, əslində bütün növ burunlara tətbiq oluna bilər, amma onun xüsusi olaraq göstərişi olduğu müəyyən hallar vardır. Birincisi, yeni başlayan plastik cərrahlar açıqla eləsələr daha yaxşıdır. İkinci, açıq rinoplastika burun ucunun düzəldilməsi, toparlanması üçün ən yaxşı vasitədir. Açıq rinoplastika mürəkkəb çətin deformasiyalarda yeganə vasitədir və açıq rinoplastika təkrar rinoplastikalarda, rinoplastika reviziyalarında məsləhətli olan bir cərrahi müdaxilə formasıdır. Bir də açıq rinoplastikadan çatışmayan cəhəti qapalıdan təxminən 40 dəqiqə 1 saat daha uzun çəkir. Bir də hal-hazırda yeni bir, əslində yeni deyil də köhnədən olan bir metod sürətlə populyarlaşmaqdadır. Bu da delivery deyilən bir metoddur. Delivery rinoplastika metodudur. Bu metod həm açıq, həm də qapalı rinoplastikanın üstünlüklərini özündə birləşdirir. Açığa yaxın, ancaq açıqdan fərqli olaraq burun dərisində hər hansı bir kəsik icra olunmadan tətbiq olunan bir metoddur. Biz də öz cərrahi praktikamızda pasientlərimizin əksəriyyətini delivery metodla əməliyyat edirik. Bəzi çox mürəkkəb patologiyalarla açıq rinoplastikalara müraciət edirik, bəzi çox sadə burunlarda isə qapalı rinoplastikanı tətbiq edirik.